Bugün sosial şəbəkələrdə özümüz nə istirik edirik? TikTok-unda hoppanıb düşürük, Instagram-ımızda yeməyimizi paylaşırıq, Facebook-da ağzımıza, yox, əlimizə gələni yazırıq, özümüzü çox xoşbəxt sayırıq. Günahkarsə, yenə elektron kütləvi informasiya vasitələri var. Çıxır. Niyə? Deyim. Bəli, bizim günahımız çoxdur. Günahımızı etiraf eləməliyik. Aramızda o qədər qeyri-peşəkar, işini bilməyən və işindən sui-istifadə eləyib, müddətsiz vəsiqələr belə buraxan, bir çox hallarda öz tutduğu pozisiyadan, mövqedən istifadə eləyib, hər şeyini satdığa qoyan insanlar var ki, Azərbaycan mətbuatını elektron kütləvi informasiya vasitələri deyildi, burada yeni dövrdür, yeni eradır. Onu elə bir nüfuzdan salıblar, elə bir gözdən salıblar ki, həqiqətən də insan utanır desin ki, hansı peşənin sahibiyəm. Niyə belə elədik? Niyə gəlib bu vəziyyətə düşdük? Bu, başqa bir sualdır. Bunu araşdırmaq üçün bəlkə də tədqiqat işi götürüb də işləmək lazımdır. Düzəldə bilərikmi? Düzəldə bilərik. Necə? Hə, bax, bu artıq çox mürəkkəb bir məsələdir. Necəsi çox qəlizdir və çətindir. Hesab edirəm ki, bugün saytların bolluğu və hətta bir nəfərin, məsəl üçün, bir 10 dənə saytın baş redaktor olmağı problemli bir şey deyil. Ola bilər, olsun. Amma onun vuracağı zərbələr var və vurduğu zərbələr var ki, bax, onun axarında çox şey gedir. Nəticə itibarilə, ümumilikdə belə bir rəy yanan ki, Azərbaycan mətbuatı, Azərbaycan mənəviyyatını, Azərbaycanın əxlaqi dəyərlərini tapdalayır. Bax, belə hadisələr baş verir. İmkan verilmi ki, yaxşı pisdən ayrılsın? Bilmirəm, neyiniyə bunun üçün? Mənim təklifim belədir. Belə xəbərlər rast gələndə sadəcə olaraq heç bir münasibət bildirməyin. Yavaş-yavaş sönsünlər, mövcud olmasınlar. Bəlkə onda biz onlardan xilas ola bildik. Görüşərik.